Pərverdigara, sənin səmanı bulud örtüb, amma yağış Yaqubun gözlərindən yağır. Rahilə 11 il idi ki, bu övladının intizarındaydı. 11 il idi fəddan qadınlarının tikanlı sözlərini eşidib, dözürdü. Ona nə qədər sonsuz, nə qədər zürriyyətsiz deyiblər. Baş kahin məni bağışlasın. Bu gecə Yaqub ailəsi üçün yuxu görmüşəm. Məni tək qoyun. Yaqub və ailəsinə tanrıların lənəti olsun. Yaqubun küfrü cavabsız qalmayacaq. O cəzalandırılmalıdır. Ey əzəmətli İştar, Yaqub və ailəsinə öz qəzəb odunu yağdır. Bu gecə Rahilə və övladı məhv olmalıdır. Bu gecə Rahilə və övladı məhv olmalıdır. Məhv olmalı. Bundan belə mən Rahilə ilə övladına görə narahat deyiləm. Qorxuram ki, onların ölümü məbədin, bütpərəstlərin sevincinə səbəb olar. Qorxuram ki, bu neçə illər ərzində bütpərəstləri məhv etmək üçün çəkdiyim zəhmətlər hədər getsin. Kömək ol. Övladımla yoldaşıma nicat ver. Onların nicatı fəddan əhlinin ayılmağına səbəb olacaq. Onların nicatı İştarın süqutu, təkallahlığın şirkə, bütpərəstliyə qələbəsi olacaq. Ey mehriban Allah, kömək elə. Kömək elə. Kömək elə. Gecənin bu vaxtı bu nur hardandır? Rahilə ayıldı. Ağrılar yenə başladı. Rahilə, Rahilə. Deyəsən yağış yağmaq istəyir. Güman eləyirəm göylər də Rahilənin halını ağlamaq istəyir.
Bu tanrıların qəzəbinin nişanəsidir. Tanrıların qəzəb ateşi nazil olacaq. Yaqub və onun ailəsi cəzalanacaq. Ey böyük iştar, tanrıların məqamını qoru. Öz qəzəb ateşini Yaquba və ailəsinə yağdır. Yəni Rahilənin övladı salamat doğuldu? Bəs işdarın qarğışı, istərin cadusu necə oldu? Qoy fəddən cəmatı sənin qüdrətini, istərin cadusunu görsünlər. Ey böyük iştar, bizi sevindir. Ey ana tanrı, qoy sənin dostların Yaqubun Allahının zəifliyini, gücsüzlüyünü görsünlər. Salam olsun Allahın peyğəmbərinə, salam olsun Allahın elçisinə. Allahın salamı olsun hamınıza. Körpənin qədəmləri mübarək olsun, mübarək olsun. Allaha lütfüne görə şükürlər eləyirəm. Ondan sənlə evladımız üçün xeyir bərəkət istəyirəm. 11 ildir sənin yolunu gözləyirdik. Niyə belə gecikdik? Övladınızın qız ya oğlan olduğunu soruşmursunuz? Yusif oğlan adıdır, yoxsa qız? Hardan bildiniz? Sizə kim dedi? O kəs ki, bir saat əvvəl gəlişinin müjdəsini verib. Bu yağış da sənin qədəmlərinin bərəkətindən doğulub. Xoş gəlmisən. Rahilə və övladı salamatdılar. Sən bir yağışa bax. Quralıqdan canımız qurtaracaq. Niyə başa düşmürsən? Yağış Yaqub və Rahilənin övladı doğulduğu vaxt yağmağa başladı. Rahilə və övladı salamatdır? Hə, görürsən necə ayağı düşərli və mübarək uşaqdır?
Camaat, niye durmusuz? Koyun, deve kurban eləyin. Həddanı bəziyin. Yaqub'un Allah'ına şükür eləmək lazımdır. Bugün kızımın yeniden hayata qayıtması ve Fəddanın quraqlığının son günüdür. İster, ister, ister. İster, ister. İştarın məbədi yanır. İştarın məbədi otub yanır. Məbəd yanır. Məbəd. Cənab, İştarın məbədi yanır. Ne olub dedin? İştarın məbədini od bürüyür. Görəsən orada ne baş verib? Mənlə gəlin. Məbəd yanır. Məbəd od tutub yanır. Məbəd yanır. İşların məbədi yanır. Kömək eləyin ay cemaat. Su gətirin, su. Kömək eləyin məbədi söndürək. Məbəd yanır. Məbədə od bürüyüb. Ay cemaat su gətirin. Məbəd yanır. Tez, tez su daşıyın. Məbəd yanır. Məbəd yanır. Su, su. Məbədə od bürüyüb. Kömək eləyin. Tez, tez. Kömək eləyin ay cemaat. Biraz cəld olun. Məbəd yanır ay cemaat. Kömək eləyin. Su gətirin, su. Yağış her yeri yuyub aparır. Bəs görəsən məbədin odunu niye söndürmür? Təəccüblü değil. Bəs cadugar işlər? O alovun içerisinde yanıp kül oldu. Onu xilas eləyə bilmədik. Cadugar yandı. Cadugar işlər yandı. Yəni istər də yana bilər? Onun üçün bir şey eləmək olmaz. Məyər ateş məbəd kahinlərində yandırır? Məlum oldu ki, kahinlər də yanırmış. Bu idi qüdrətli iştar. Özü də kahinlər də otub yandılar, özlərini xilas eləməyi bacarmadılar. Bəs istər deyirdi Rahilə və övladı həlak olacaq. Bəs nə oldu? O ki özü məhv oldu. Cənab Laban, hara gedirsiniz? Yaqub'un Allah'ına iman getirmeye. Bəs siz deyirdiniz Yaqub, Fəddan cəmaatının bədbəxtliyinə, məhvinə səbəb olur. Amma ikisi nə oldu? Yaqubun övladı özü ilə həm yağış, həm də bol ruzu gətirdi. Gedək. Dayanın. Dayanın, hara gedirsiniz? Dininizi müdafiə eləyin. Dayanın. Ay cemaat! Hara gedirsiniz? Məbəd od tutub yanır. İşlər məhv olacaq. Baş kahin yanır. Qayıdın ay cemaat, hara gedirsiniz? Alovu söndürmək lazımdır.
İşləri xilas eləyin. Məbədi söndürün. Kömək eləyin. Qayıdın ay cəmaat. İlahi rəhmət olan bu yağış sanki cəmaatın ruhunu həm də cismini təmizlədi. Sizin övladınızın mübarək qədəmlərinə görə Fəttana yağış yağır. Onu bizə göstərməyəcəksiniz. Mən gəlmişəm ki, sizin peyğəmbərliyinizi qəbul edeyim. Çünki sizin övladınızın gəlişi ilə bütpərəstlərin məbədinin dağılmasını və Fəddanın quraqlığının sona çatdığını öz gözlərimlə gördüm. Yusifin qədəmləri mübarəkdir. Amma işlərin məbədini məhv eləyib, Fəddana bu yağışı yağdıran mənim Allahımdır. Tək olan Allah. Onu görmək istəmirsiniz? Mən və ailəm sənin Allahının qüdrətini görmüşük. Bugün Fəddan cəmaatı da həm sənin Allahının sonsuz qüdrətini, həm də öz daş tanrılarının acizliyini gördülər. Bura tək olan Allaha iman gətirmək üçün gəliblər. Ey Allahın nəbisi, ey Allahın peyğəmbəri, bunların qəlbini iman nuru ilə işıqlandır. Hamınız Farisin sözləri ilə razısınız? Razıyıq. Mənlə birgə deyin. Biz bütün cansız və daş tanrılardan, eləcə də yerdəki tanrılardan, bezmişik. Biz tək olan Allaha iman gətiririk. Yerlərin və göyün Allahına. Və onun bütün peyğəmbərlərinə, elçilərinə iman gətiririk. Onların əmrlərinə itaət eləyirik. Allahın İştar məbədinə bəla nazil etdiyi vaxtdan 5 il keçir. 5 ildir ki, Fəddan Aram cəmaatı Allahın rəhmətinə qovuşur. Yaqub Peyğəmbərin həyat yoldaşı və Yusifin anası Rahilə yeni doğulacaq körpənin intizarındadır. Yusif, Bəli, ana.
İndi atanla birgə səhraya gedəcəyik. Nə yaxşı oldu ana, əlbəttə, gedək. Yaqubdan uşağı olmayanda da onun sevimlisiydi. İndi isə 10 qat artıq. Yaxşı, mənlə Zülfə kənizik. Yaqubla oturub durmağa ləyaqətimiz yoxdur. Bəs anan Ləyə necə? Bəlkə işi var. Ya da ki, səhramı dolaşmaq üçün halı yoxdur. Mən nə bilim? Ya da ola bilər, atan Rahilədən başqa heç kim istəmir. On 15 il bundan əvvəl səndən ilk görüşüm bu quyunun kənarında olub. Mən elə həmin gün bilmişəm ki, sən mənim bibim oğlusan. Mən də bildim ki, sən mənim dayım qızısan. Bir-birimiz olan məhəbbətin başlanğıcı məhz həmin gün oldu. Atam İsaqla anam Rəfiqə məni sənə tərəf meyləndirmişdilər. Gedək, uşaqlar uzaqlaşdılar. Atan biləndə ki, mənə elçilik eləmək istəyirsən, Mehriyəmin 7 il qoyunlarına çobanlıq eləmək təyin elədi. Mən də qəbul elədim. Amma 7 ildən sonra məni bacın Ləya ilə evləndirdi. Başqa çarə yox idi. Fəddanın adətinə görə kiçik bacı böyükdən əvvəl ərə gedə bilməz. Yenə də 7 il sənə görə Labana çobanlıq eləməyə razılaşdım. Laban bilirdi ki, 70 ildə desəydi, yenə də qəbul eləyərdim. Vaxt nə tez keçdi. Hə. Gel görün ne inirsen. Ama her kim bu meydanda galip gelse atanın canı şiiri. İstəyirəm tezliklə doğulduğum yerə, Kənana qaydan. Yaxdan çıxalma. Kim qalib gəlsə atanın canışın olacaq. Gel. Sən gəl. Bəlkə onlar dalaşırlar. Narahat olma, onlar yarışırlar. Elə bilirlər ki, hər kim qalib gəlsə, canışinim olacaq. Ayağından tut. Bir de. Tuttu kaldır. Ela. Yere. Gözleşini. Bırak.
Yaqub peyğəmbəri tanıyırsan? İshak peyğəmbərin oğlu. Hə, tanıyıram. O və övladı Fəddanın xeyir-bərəkətidir. Onu harda görə bilərəm? Əmir Laban onun dayısıdır. Onun yanına get. Nə istəyirsən? Kənandan gələn elçiyəm. Əmirlə işim var. Arxamca gəl. Dinə, qızım bura gəl. Sən Yusiflə biraz oyna, mən də gedim anana kömək eləyim. Yaxşı. Rahilə, vaxtın az qalıb. Mübarəkdir. Allahın peyğəmbəri də bilir. Salam baba. Salam ata, xoş gəlmisən. Salam. Nə əcəb bizi yada salmısan? Ata, nəsə olub? Nəsə baş verir? Bu gördüyünüz kişi Kənandan gəlib və bizə heç də yaxşı xəbərlər gətirməyib. Yaqub oradadır. Bəh, dayımla abam. Nə olub? Yol azmısan? Nə qədər çətin olsa da, ümid edirəm ki, eşitməyə gücün çatar. Nə olub axı? Atan, İshak peyğəmbər dünyasını dəyişib. Hamımız Allahdanıq və ona tərəf qaydacağıq. Ey Allahın nəbisi, qərarınız nədir? İshak peyğəmbərin vəfatından sonra Kənan əyalətinə peyğəmbərlik eləmək sizin öhdənizdədir. Bacınız Fayqə dedi ki, bu sözü mütləq sizə çatdırım. Onda siz getməlisiniz? Ölüm hamını ağışına alacaq bir həqiqətdir. Heç kim ondan qaça bilməz. Hətta övliyalar və peyğəmbərlər belə. Dərdimə şərik olduğunuz üçün hamınıza minnətdarım. Allahdan özüm üçün səbir və dözüm diləyirəm. Ey Allahın peyğəmbəri,
Əgər biz sənin əmrlərinə itayət eləyəcəyimizə söz versək, Fəddanda qalarsanmı? Mən Fəddanın cəmaatını sevirəm. Sizi tərk eləmək mənim üçün də çətindir. Amma bu mənlik deyil. Mən öz xoşumla getmirəm ki, öz istəyimlə də qalam. Allahın köməkliyi ilə sabah Kənana tərəf hərəkət eləyəcəyik. Biz də hazırıq. Mən və yoldaşım əşyalarımızı yığmışıq. Siz ara belə? Sizlə Kənana. Ömrümüzün sonuna dək sizdən ayrılmayacağıq. Siz bizlə gələ bilməzsiniz. Yaxşısı budur ki, Fəddanda qalasınız. Mənim evim, əkin yerlərim sizin üçün yaxşı yaşayış, dolanışıq yer olar. Amma mən həyatımı sizə borcluyam. Əhd eləmişik ki, nə qədər ömrümüz var, sizə xidmət eləyək. Yoldaşının da, qohumlarının da sənə ehtiyacı var. Bura sizin vətəninizdir. Sizin də mənə heç bir borcunuz yoxdur. Burada qalmağınız yaxşıdır. Allaha şükürlər eləyirəm ki, bizi hidayət nuru ilə zinətləndirib. Neçə illərdir sizlə yaşayıram. Sizin qəminizə, sevincinizə şərik olmuşam. Sizdən ayrıldığıma görə narahatam. Siz bir vaxt bütpərəst idiniz. Tək olan Allah öz iman nurunu qəlbinizə yağdırdı. Siz bütləri atıb, tək olan Allahı seçdiniz. İlahi dəvətin və imanınızın qədrini bilin. Nəbada ilahi nurun yerini küfrün qaranlığı tutsun. Yaqub olsa da, olmasa da, uca və tək olan Allah sizin əməllərinizə, fikirlərinizə nəzarət eləyir. Allah yardımçınız olsun. Yaxşı yol. Sağ olun. Allah sizi qorusun. Uzaqçıl olsun. Allah amanında. Biz görüşənə dək. Sən bu uzun illər ərzində mənim üçün çobanlıq elədiyinə görə muzda almadın. Nə sərvətim var, nə də qoyun quzun. Mən qoyunlarımın yarısını sənə və qızlarıma hədiyyə eləyirəm. Ümidvaram bu sürü ilə yaşayışınızı təmin edə bilərsiniz. Təşəkkür eləyirəm. Allah sizə çoxlu xeyir, bərəkət versin. Minnətdaram ata. Allah sizə xeyir versin. Bu Yaqubun haqqıdır. Mən gərək bu neçə illərin zəhmətinə görə onu layiqincə mükafatlandırım. Yaxşı yol. Sağ olun. Sağ olun. Allah sizi qorusun. Allah Biz amanında. görüşənə dək. Yaxşı yol. Sağ salamat. Allah amanında. Yaxşı yol. Ümidiyle. Sağ olun, Allah amanında. Yaxşı Sağ olun. görüşənə Sağ dək. salamat. Sağ salamat Yaxşı gedin. yol. Ümidiyle.
Hala, niyə görə Bəlhə ilə Zülfə anam Rahiləyə paxıllıq eləyirlər? Bunu sənə kim deyib? Hamı bunu deyir. Yahuda özü dünən Zülfə ilə Bəlhədən eşidib. Uşaqlar belə işlərə baş qoşmamalıdırlar. İndiki sual vermirsən, cavab verərəm. Bəlhə əvvəllər anan Rahilənin kənizi idi. Rahilənin uşağı olmadığı üçün o Bəlhəni atana hədiyyə elədi ki, ondan övladları olsun, həm də atanın razılığını qazansın. Bəlhə Dan və Nəftalını dünyaya gətirdiyi üçün Rahilə və Yaqubun hörmətini qazandı. Təbiidir ki, sənin dünyaya gəlişinlə o elə fikirləşdi ki, daha əvvəlki kimi sevilməyəcək. Bu da onun paxıllığına səbəb olur. Zülfə də sizin kəniziniz idi? Bəli. Mən də Rahilənin bu hərəkətini görüb öz kənizimi onlara hədiyyə elədim. İstəmədim ki, atanın məhəbbətini qazanmaqda Rahilə məndən qabağa keçsin. Zülfə də Cad və Əşri dünyaya gətirib. Labi, Şəmun, neyinirsiniz? Geri qalan qoyunları qaytarın. Qaytarın deyirəm. Ləya, sən elə gəlmir ki, Yaqub həddindən çox Rahiləni əziz tutur. Bacıma paxıllıq eləmək üçün səbəbim yoxdur. Nə övladlarının sayı mənimkindən çoxdur, nə də Yaqubun mənə olan məhəbbəti. Bu halda paxıllığın nə mənası var? Bu təbiidir. O bacısını mənim ayağıma verməyəcək ki. Yolumuz yaman uzun oldu. Elə də çox yol qalmayıb. Köçəri tayfaların yaşayışı bax belə keçir. Həm səfər eləyirlər, həm də yaşayırlar. Ləya, Ləya. Kənana nə qədər yol qalıb? Təqribən 3 fərsəx. Dözə bilərsən? Yox, dözə bilmirəm. Ləya. Yahuda, Labi, Şamun, çadırı qurun, burada dayanacağıq. Kənanda qabilə tapmaq olar? Cira. Tez Kənana get, bacım Faiqəni bir də qabiləni bura gətir. Tez ol, tələs. Çalış, tez qayıt. Ləya, Ləya. Səbr elə. Rahiliyə kömək eləyin. Səbr elə bacım. Yavaş, yavaş. Ehtiyatlı olun. Ocaq qalayın. Zülfə palaz gətir. İndi. Səbr elə. Nə olub ana? Halın yaxşı deyil.
Narahat olma. Heç nə olmaz. Dinə, Yusifi apar. Qoy qalsın Leya. Qoy qalsın Leya. Biraz döz bacım. Ana. Bırak beni. Ana. Ana. Ana ara gelirse. Ana. Ana. Dinə, Yusifi apar. Ana ara gelirse. Gel Yusuf Gel gel. oğlum gel. Gel. Ne olub oğlum? Yusuf sen ora gitmemelisin. Ata, anama göre korkuram. Niye oğlum? Hiç ne olmuyor. Narahat olma, narahat olma. Allah özü ona rəhm eləsin. Əvvəlki doğuşu da çətin idi. Az qalmışdı əldən gedə. Yaquba deyin dua eylesin. Ne oldu? Rahilənin halı necədir? Hələ bir xəbər yoxdur. Leya dedi ki, Rahilə üçün dua eləyəsiz. Halı yaxşı deyil. Harda olsa Qabilə indi gəlib çatar. Eğer biraz dözə bilseydi, ondan müğayət olun. Ata, anam bizim yanımızdan gitmek isteyir. Bunu sana kim dedi? Yusuf, o sənin üçün qardaş gətirmək istəyir. Ama ben korkuram. Korkma oğlum, narahat olma. Dinə, Bəli. git kardeşinle oyna. Gedək. Eğer bu defede keçen doğuşu kimi olsa, Allah ona rəhm eləsin. Çətin ki, sağ-salamat qutarsın. Olmaz ki bər ağzını açmayıb bayquşluq eləməyəsən. Biraz səbr eləyin. Qabilənin dalınca gediblər. Kənan elə də uzaq deyil.